Salam əleyküm. Dəyərli izləyicilər, sizə Zaburatda İstisot 12 içində 4 otaqlı remontlu 62 min manata ev deyirəm sizə. Ey fələyim sürmünə oldu, bu necə? Yazılıb alnımıza, yazan da Allah, pozan da Allah. Həyat elindirsə yaşadıqca öyrənirik. Eyləsək də savab, ya eyləsək də günah. Bizə uzun gələn ömür qısadır qısa. Fələyin çarxı dayanmır, fırlandıqca fırlanır. Həyatın yazısı bu cür yazılırsa, əvvəldə göz açılır, sonunda göz bağlanır.